Allah bu toyla, bu eləni toylarda bizi qocaqlar, biz bunların babasına döyürük. Əmisi dayısı, bağışlayın, oynayalım baba ki, Məhəmməd qızın sağlığı sonra olacaq. Xoşbəxt olsunlar, Allah mübarək edəsin, sağ olun, var. Kamil elə yazır Məhəmməd Əlki, ki onlar babalar. Hörmətli, məclis üzvləri, məndən qalığa deyilən sahiblər var olsun. Allah toyumuzu mübarək eləsin, canlar sağ olsun. Çox gözəl məclis aparırlar, xanəndələr və sağ olsun, hamizə minnətdarım. Allah mübarək eləsin, ben bunlara, cavanlara həyatda ailə saadəti arzu edirəm. Qoy həməşə mühürman olsun, bir-birini başa çıxanlar olsun. Toyunuz mübarək olsun. Allah razı olsun, canınız sağ olsun. Var olun. Bəkir danışın. Məhəmməd Əlim sadəcə olaraq qocanın boynuna almaq istəyir. Thank you.
Gözəl tamaşayın. Vav, hörmətli babalar, hörmətli nənələr, bir daha gözlərinizi açın. Allah mübarək eləsin. Bəli, növbəti sağlığımız aylarla, illərlə zəhmətini çəkə-çəkə, böyüdə-böyüdə və bugün də qohum qardaşla, qudalarla, əzlərlə oğul qız toyunu görən ataları, anaları şərəfli qeyd edir. Bir ata kimi kamil qardaşım, gözümüz aydın olsun. Allah mübarək eləsin. Bəli, Qərafin xanımın anası. Əskin atmasın, gözümüz aydın olsun. O cümlədən bəyimizin valideynləri. Kənanlar qardaşım, gözümüz aydın olsun. Elə də bəyimizin anası Minaya bacı. İndi mən xahiş edərdim hər iki qudalardan, hər iki atalardan, analardan yaxın gəlsinlər. Kamil qardaşımın evladının bu gözəl toyuna, uzaqdan, yaxından gələn qonaqlarına, qohumlarına, kirvələrinə bir xoş gəldim eləsin. Bəli, bir ata kimi, bir ana kimi, bax, bəyimizə, gəncimizə gözəl xeyir dua versinlər. Kamil qardaşım, haradasınız, yaxın gəl görək, elə də əskin atmacım. Hər bir işdə olmalıdır ata başda. Hər məqamda, hər gəldişdə olmamaq üçün xata başla. Olmalıdır, oğlum, qızın toyunda. Ay qohumlar, olmalıdır ata başla. Atalıq çox çətindir. İtirmək olmaz zəhmətini. Ata adlı şəxsiyyətini, hamısı adını başla. Bak, belə gözəl günlərdə. Olmalıdır ata, ana başla. Valideynlər yaxın gələ qədər, buyur qardaşım. Kamil, yaxın gələ Kamil. Hoş geldiniz. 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 Hoş geldini
Hə, biraz mehriban əyləşik, əvvəlcə gözəl bir xatirə şəkildi. Fəhat, deməli baxıram ki, bəyimizin anasının gözəl bir hədiyəsi var qız anasına. Valla mən hər toyda da deyirəm, köy günləri olsun ki, doğum evin qarşısında gözəl bir balamı oğlun anasına hədiyə edəsin. Qudalığınız, qohumluğunuz daim olsun. Amin, yarabbim. Allah xoşbəxt eləsin, evlatlarım. Elə alqışlar bu gözəl hədiyə üçün, bu qudalığın üçün, qohumluq üçün var olasın. İndi hörmətli qudalar, qohumlar, əlindən, xalalar, bildən, hər kəs valideynlərlə birgə gözəldə rəqs edir. Buyurun, hörmətli. Gözləriniz aydın olsun, mənim əzizim. Amin. Allah xoşbəxt eləsin evlatlarınızı. Sənət gələn, buyurun. Thank you.
Çoxlu sayda bazılar var. Bazılarından Rəsmiyyənin, Turamanın, Günayın, Matuşun, Nuranənin, Turanənin, Cəmilənin, Sevil, Güllü, Afət, Ceyhunə, Turanə. Var olasın, hörmətli qardaşlar, hörmətli bazılar. Subay qardaş bazılara bax, belə gözəl günlə Allah nəsib eləsin. Hansılar ki ailəlidir, öz ailələrlə, öz evlatlarınla. Eldar və qaşı yaxın gəl, zəhmət olmasa. Ramildir, Rauzdur, Samirdir. Onlar da ki, Rusiyadan. Eldar, hoş gəlir sizə. Hörmətli qardaşlar, buyurun. Elə də burada olmayan qardaşların bazılarının əvəzindən gözəl təbrik edirsiniz. Ben geyinle bombada rəqs edirsin. Buyurun. Yarın kuşbaht olsunlar, boşa qarsınlar. Hörmətli bazılar, buyurun. Qardaşlar, hörmətli bazılar, ola bilsin ki, fuan qardaşlarından, bazılarından adını çəkə bilmədiyim, bildiyim qardaşlar, bazılar, kimlər ki özünü, kün, bizim Qərəfil xanıma. Samir harada, mən Samiri görmək istəyirəm burada, o Samir gəlsin. Və buyursunlar meydana, gözəl bir təbrik edir. Ay Samir haradasa, yaxın gəl. Elnur qaçda gəlsin, Elnur haradadır. Təbrik edirəm, xoşbəxt olsunlar. Xoşbəxt olsunlar, yaşamasınlar, oğlu uşaqlar. Hə, laf yaxşı, laf gözəl. Hörmətli bəyimiz gəlinimiz, meydana buyurasınız. Elnur qardaş, qarşılığına yaxın gələsiniz. Deməli, Ramil qardaşının hədiyəsi var. Can sağ olsun. Və Qərəfil xanımla hədiyəsi var. Elə hədiyəni təqdim edəyək.
biraz hediyesini almak istiyorum. Var olun Ramil. Çok güzel, var olun. Allah selam olsun. Endur kardeşler bir kere. Allah hoşbet edersin. Allah'ın izniyle. Hoş edersin. Ha, onu gönder şarj. Hoş geldin. Thank you.
olacaqsınız. Var olun, hörmətli qardaşlar, hörmətli qardaşlar. Amalar qədər sevinən əmlər var, amalar var. Hətta Rusiyadan gələn əmlər var. Albatadan gələn əmlər var. Əmlərindən Əmrəli Orcalı əmin. Zəng yaşıb güzlə toyunu təbrik edirlər, var olasını deyirik. Aytan əmi Rusiyadan zəng yaşıb təbrik edir, var olun, hörmətli əmlər. Ramiz əmi öz evlatlarınla bax güzlə toyumuzu yaraşırdı. Hər zaman toylara güzəl günləri gəlsin, ay Ramiz. Şəmin əmsi, göz qızaydın olsun Şəmin. Albatadan vətənimizə, elimizə əmlərindən Xənəl əmsi, Nurəl əmsi, xoş gəlmişsiniz. Hörmətli əmlər. Ədalət əmni burada olmasa da Fuad onun ailəsi, evlatları gözlə toyumunu yaraşırdı. Rusiyadan təbrik edirlər. Əmlərindən Ənədlinin, Əlizənin, Maqarın, Hümmət əmsinin, Məhəmmədin, Şəmistanın, Ayzərin, Salihin, Eytibarın, Tofiqin, Xansöyünün, Əsədullahın, yenə də Tofiqin, gözümüz aydın olsun, hörmətli əmlər. Hər zaman bax belə gözəl toylarda görüş yerəniz belə gözəl günlərdə olsun. O cümlədən mamalar var, çoxlu sayda mamalar. Mamalarından Nazilənin, Telalanın, Lətifənin, Natilanın, Samayanın, Narı maması, Ramida maması Almatadan xoş gəlmişsiniz. Hər zaman toylara gələsiniz. Şəlalə, Nuranə, mamalar Bakıdan gəliblər. Xoş gəlmişsiniz. Maşallah, görürsün, hər yerdən qonaqlar, qohumlar, əzizlər. Qoy, hər zaman Bakıdan, Almatadan, Rusiyadan toylara gözəl günlərə gələsiniz. Vəsilə maması Almatadan gəlib, xoş gəlmişsiniz deyirəm. Elə də mamalarından Adilənin, Şəhlanın, gözünüz aydın olsun, hörmətli əmlər, hörmətli mamalar və dünyasını dəyişən Elmira mama, ruhu şad olsun, cənnət məkan olsun deyək. İndi hörmətli bu gözlə toyumuzun yarışı olan əmlər, mamalar, Bakıdan gələn, Albatadan gələn, elə də elimizin dörd kəndindən dəyərli ailənin qonaqları, qohumları, əzizləri. Tanıxmışam qürbət yerdə sənin üçün. Yaxın gəl üzümdən öpüm, ay qaba. Qulaç qollarımı salın boynuma, o üz bu üzümdən öpüm, ay qaba. Babalarım yaşıddılar yaşımına. Qara bulu tez dağızın başımına. Ruhum öpsün torbağından, daşından. Özüm də özümdən öpüm, ay qaba. Hörmətli əmlər, yaxın gəlsin, zəhmət olsun, orada yox. Mamalardan nazan mama, bütün əmlər mamalar, qardaşım, xoş gəlsin. Hər zaman görüş yerəmiz gözəl toylar, gözəl günlər olsun. Bəzi vaxtlarda görürsən ki, telefonla zəng açıb təbrik edirlər. Xənəli, o zənginiz hər zaman toylara, amma maşallah, büyükü gündə mən deyirəm, qardaş, havaq gəlsin, deyir axşam. Qoy hər zaman toylara, şanlara gözəl günlər. Ödə maşallah, çoxlu sayda əmlər mamalar var ha. Mən xaiş edirəm. Buyurun. Təbrik edirəm, xoşbəxt olun. Mən üzrəm, asas öyrəm, zəhmət olsa yaxın gəlsin. Ləfə, yaxın gəlsin, xarş edirəm. Thank you.
kim çıksın. Allah hürmet edersin. Allah bu toya hürmet edersin. Bahçeden gelen bazı koşar. Mənim altı da yaxın gəlsin. Gəl görə bilmə bazını. Allah Bəkir qardaş, Vali qardaş, sağ ol, həmişə səsində gəlsin. Bütün sənətkərləri salamlayırıq. Burada oturan böyüklər, əmlər, dayılar, analar, bacılar, Bünki toya xoş gəlmişsiniz, Bünki toyumuz mübarək olsun. Bizim bu cavanlarımızı avatara xoşbaq eləsin. Qoşa qarim, həmişə baş ucağından gözəl bir ailə qurmuş olasınız. Allah sizi xoşbaq eləsin, istədiyiniz arzulara çatasın. Qoy sizin sağ əliniz bütün bizim qabaq elinin, Azərbaycan xalqının, Azərbaycan cavanlarının başı, sağ əliniz Azərbaycan cavanlarının başını çəkmiş olasın. Bütün elimiz üçün olmuş olsun, bütün cavanlarımıza da xoşbaxt eləsin. Bugünkü toyumuz mübarək olsun. Mən Kamil qardaşımı təbrik edirəm. Qardaş, qızını Allah xoşbaxt eləsin. Qızınızın deyil, bizim qızımızdır. Allah xoşbaxt eləsin, qoşa qarısın. Amin. Qardaşlar, zaman toylara gələsin. Ay Məhəmməd əmi, yaxın gəlin, zəhmət olmasın. Var olun, var olun, hörmətli əmlər, hörmətli mamalar. Elmir qardaş oldu, zəng yaşıb, Allah Allah'ın gecəl toyunu təbrik edin. Sağ olasın. Ay Məhəmməd, şəhmizlər var olasın, göz göz aydın. Ay Məhəmməd əmi.
var olun. Hörmətli əmlər, hörmətli mamalar. Qərənfil xanımın əmlər, mamalar qədər əz olan dayları var, xanalar var. Daylarından Telman dayısının, gözü qaydın olsun ay Telman. Misir xanım, gözünüz aydın olsun. İsfahan dayısı, gözünüz aydın olsun, Allah mübarək eləsin. Elə də xanalarından Gülavatın xanası həyat yoldaşı İlqarla. Elə də dayılar öz ailələrinlə, öz evlatlarla baba gözlər toyumuzun yaraşıq. İndi hörmətli dayılar, hörmətli xanalar, necə ki əmlər, mamalar gözəl təbrik elədilər, gözəl rəqs elədilər, elə də dayıların haqqı var. Təbrik eləmək və gözəl rəqs eləmək.